Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Ebil Qasimil Mustafa Muhammed. Allahümme salli ala Muhammed Ve ala alihil etyebinel etharinel muntecebin siyyama begiyetillahi fil erazin. Allahümme inne ahmeduke ve esta'inuk ve estağfiruke ve etevekkelu aleyk. Vesselamu ala eimmetil muslimin ve humatil mustada'afin ve hudatil mu'minin. Usikum ve nefsi bitegvallah. Təqvalıların əmiri Həzrət Əmir əl-Müminin əleyhissalam Həmmam xutbəsində təqvalıların bir xüsusiyyətini də belə vurğuluyur. Bismillahirrahmanirrahim. Və in buğiyə aleyhi səbərə həttə yəkunəllah huvəlləzi yəntəqimu ləh. Təqvalı o şəxsdir ki, ona hər hansı bir zülm olunsa, şəxsi zəmində, haqsızlıq olunsa, Allah onun əvəzinə intiqam alana kimi səbr eləyər. Nə qədər mümkündür, səbirli olar, özünü saxlayar. Təqva özünü qorumaqdır, saxlamaqdır. Özünü saxlayar ki, Allah onun əvəzinə intiqam alsın. Allah ədalətlidir və hər bir şeyi öz yerində qərar verəndir. Hünər o intiqam almaq, heyf çıxmaq deyil. Təqvalı olmağın əsas xüsusiyyəti budur ki, belə özünə qarşı şəxsi zəmində bir haqsızlıq olub, insan səbr eləyə və intiqam almağa tələsməyə. Alimlərdən biri deyir ki, bunda olan şirinlik, o intiqam almaqda olan şirinlikdən qat-qat çoxdur. Bir adama bir haqsızlıq olunub, zülm olunub, elə bilir ki, onun müqabilində onun cavabını versə, yol budur. Amma o alim qeyd edir, necə ki, bu xutbədə işarə olunub, insan bunun müqabilində səbr eləyə, bağışlaya hətta. Bunda olan o şirinlik, intiqamda olan şirinlikdən qat-qat üstündür. Həm şirinlikdən məqsəd təsir, mənəvi təsir. Allah Teala inşallah bizləri də təqva əhlindən qərar versin. Cümə gününün birinci xutbələrində Hucurat surəsi barədə danışırdıq. Ədəb, əxlaq, ərkan surəsi olan bu surənin bugün ikinci ayəsinə işarə eləyəcək. Qısa olaraq keçən cümə xutbəsində olan və birinci ayəyə işarə edib, bugünkü ayə barədə bəzi nöqtələrə işarə eləyəcək. Birinci ayədə möminlərə, iman əhlinə, onlar ki, Allahı qəbul ediblər, Peyğəmbəri qəbul ediblər, onlara xitab olundu ki, ey inanclı insanlar, ey möminlər, Allahdan və Peyğəmbərdən önə keçməyin. Yəni, məqsəd ilahi rəhbərlərdən qabağa düşmək, onların təsdiqi olmadan qərar qəbul edib həyata keçirməkdir. Bu önəmli məsələyə diqqət edin ki, bu Quran ümumi olaraq bəzi şeyi bəyan edir, onun tətbiqi bugünkü dövrdə müxtəlifdir. O şəraitlər müxtəlifdir. Peyğəmbərdən, Allahın hökmündən irəli keçmək yalnız Peyğəmbərin olduğu dönəmə aid deyil. Məsələn, mən bəzi nümunələri qeyd edirəm. Peyğəmbərin kəlamlarından önə keçməyin. Peyğəmbərin kəlamlarını adam biləndən sonra. Və yaxud digər ilahi rəhbərlər mərhələ hesabı ilə. Bu ayələrin ən kamil forması məsum imamlara aiddir. Onlardan sonra Rəbbani alimlər məqsəddir, valideynlər məqsəddir, möminlər, digər bizdən təqvalı möminlərə aiddir. Ona görə bu məsələləri, bu qabağa keçməyi yalnız Peyğəmbərlə məhdudlaşdırmamalıyıq və xüsusilə hazırki dövrdə itaəti lazım olan ilahi
rəhbərlər və mərci təqlidlər, Rəbbani alimlər nəzərdə olmalıdır ki, onlar Əhl-i Beyt maarifini bizə çatdırırlar və din mütəxəssisləridir. İkinci ayədə belə oxuyuruq. Bismillahirrahmanirrahim. Ya eyyuhellezine amanu la terfa'u aswatakum fawqa savtin nabi ve la tejharu lehu bil qawli kecehri ba'dikum li ba'd en tahbata a'malukum ve entum la teş'urun. Ayənin tərcüməsi bundan ibarətdir. Mən tərcümə edeyim, sonra bəzi nöqtələrə işarə edeyim. Ey iman gətirənlər, səsinizi Peyğəmbərin səsindən yüksəyə qaldırmayın və bir-birinizin yanında olduğu kimi onun da yanında uca səslə danışmayın, hayküy salmayın. Yoxsa özünüz də hiss etmədən əməlləriniz puç olar. Baxın, bu ayədə də yenə bəzi göstərişlər var. Möminlərə Allah Teala bəzi göstərişlər verir. Mən bir hədis oxuyum məsumlardan və sonra o ayəyə qayıdacağam. Və hədisin bu sözün təsdiqindədir ki, bu kəlamlar yalnız Peyğəmbər məsumlara aid deyil. Bir hədisdə vurğulanır ki, kim bir ədalətli fəqih, yəni alim, din mütəxəssisini rədd eləsə, sanki Peyğəmbərin Əhl-i Beytinin kəlamını rədd eləyib və inkar eləyib. Və Peyğəmbərin Əhl-i Beytinin də kəlamını inkar eləmək Allahın kəlamını inkar eləməyə bərabərdir. Ədalətli, yəni sözündə düz danışan və mütəxəssis din alimləridir məqsəd. Bu ayədə vurğulanır ki, Peyğəmbərin huzurunda səsinizi ucaltmayın. Peyğəmbər barədə əsasən təfsir alimləri qeyd ediblər, bir neçə göstəriş var. Onun önəmlisi keçən ayədə oxuduğumuz Peyğəmbərdən, məsumlardan önə keçməyin. Bu barədə danışdıq. Bir bu ayədir, səsinizi ucaltmayın, ədəbə riayət eləyin. Bir də Nur surəsində 63-cü ayədə var ki, Peyğəmbəri bir-birinizi çağırdığınız kimi çağırmayın. Ehtiramla, ədəblə yad eləyin. Və bu dediklərimi də tətbiq eləyin din alimlərinə, valideynlərə. Bu məsələləri dediyim kimi mərhələ ilə bu sadaladığım şəxslər barədə də qeyd eləməliyim. Bu ayədə vurğulanan səsinizi yüksəyə qaldırmayın. Alimlər deyib, təfsir alimləri qeyd ediblər, burada iki dənə göstəriş var. Bir alimlərin nəzəri budur, biri digərinin təkididir. Digər təfsirçilər belə qeyd edirlər. Bu ayədən məqsəd həm Peyğəmbərlə danışanda səsi ucaltmayın, Peyğəmbərlə ki danışırsınız. Və yaxud Peyğəmbərin huzurunda ki oturmusunuz, Peyğəmbərin huzurunda bir-birinizlə elə formada danışmayın ki, səsiniz yüksək olsun. Baxın, səsi ucaltmaq məsələsi bu ayədə düzdür, Peyğəmbərin huzurunda səsi ucaltmaqdan danışılır və bu əməllərin puç olmasına səbəb olur. Amma ümumiyyətcə səsin ucaldılması dinimizdə bəyənilməyən bir məsələdir. İnsanlarla aram danışmaq lazımdır. Necə ki, Həzrəti Loğman əleyhissalam Loğman surəsində oğluna sifarişlərdən biri budur. Bismillahirrahmanirrahim. Vəğzuz min savtik. Öz səsini yüksəltmə, səsini aşağı sal. Xüsusilə insanlarla danışanda aram danış. Sonra da Həzrət Loğman əleyhissalam ayənin ardında bu ibarəni gətirir ki, İnnə ənkərə əsvat ləsavtil həmir. Çünki o ən pis, ən iyrənc səs ulağın səsidir. Yəni, uca səslə danışmaq başqalarından
bəyənilməyən bir məsələdir. Xüsusilə bu gün toy adından, hətta əzadarlıq adından, idman adından o yüksək səslər cəmiyyətdə o aramlığı pozan amillərdəndir. Həm cəmiyyətdə riayət olunmalı məsələdir, həm də bir-birimizlə münasibətdə Quran əmridir, Quran göstərişidir. Məxsusən çox rast gəlinir, çox görünür ki, hər hansı bir müzakirə məsələsi olanda iki nəfər, xüsusilə möminlər bir-birinlə müzakirə eləyəndə bu ayəyə riayət olunmur. Biri digərindən səsini ucaldır və bu Quranın göstərişinə ziddir. Bəli, bizim fikir ayrılıqları nəsə ola bilər və bu səbəb olmamalıdır ki, biz bu ədəbi nöqtəyə riayət eləməyək, səsimizi digərinin səsindən uca eləyək. Xülasə bunu qeyd eləmək istədim, bu ayə yalnız Peyğəmbərin huzurunda deyil, istənilən vaxtdır. Elə bir balaca fikirləşmək kifayətdir ki, səsi ucaltmaq, qışqırmaq kiməsə bəyənilməyən bir əməldir və bunun müqabilində aram danışmaq, insanlarla ucadan danışmamaq və xüsusilə bəzi ictimai yerlərdə bəzən riayət olunmur, ucadan danışılır ki, başqalarına nəqliyyat vasitələrində, digər yerlərdə bu nöqtəyə riayət eləmək lazımdır. İslami göstərişlərin hamısı bu məqsədi daşıyır. Əgər bunlara riayət olunsa, cəmiyyətdə bir aramlıq və Allah deyən kimi bir cəmiyyət formalaşar. Peyğəmbərə ədəbsizliyin bəzi nümunələrini mən qeyd edeyim. Əziz İslam Peyğəmbəri o vəfat ərəfələrində qələm və kağız istəyir və buyurur ki, mən bu kağızda məndən sonra azmamağınız üçün bəzi şeylər yazmaq istəyirəm. Və hadisəni eşitmişsiniz, mən çox təfərrüatına getmirəm və orada səsküy qaldırıldı və deyildi ki, bizə Allahın kitabı kifayətdir və bu Peyğəmbərin huzurunda o səsi ucaltmağın nümunələrindəndir. Baxmayaraq ki, orada əziz İslam Peyğəmbəri yazmadı, bizə çatdırmaq istədi. Amma alimlərdən mərhum Əllamə Seyid Şərəfuddin öz müraciət kitabında qeyd edir ki, Peyğəmbər yazmasa da məlum idi nə yazmaq istəyirdi. Necə ki, ömrünün müxtəlif ərsələrində qeyd eləmişdi bunu. Ki, mən sizin aranızda iki böyük əmanət qoyuram qiyamətə kimi azmamağınız üçün. Allahın kitabı və Peyğəmbərin əhl-i beyti. Növbəti ədəbsizliyin nümunəsi İmam Həsən Müctəbə əleyhissalam şəhid olan zaman istəyirdilər o Həzrəti Peyğəmbərin qəbrinin kənarında dəfn eləsinlər və yenə də məlumdur qardaşlara buna maniyə olundu və səbəb oldu ki, Peyğəmbərin qəbrinin yanında səsküy qaldırılsın. O vaxtı İmam Hüseyin əleyhissalam bu ayəni tilavət elədi. Lə tərfəu əsvətəkum ki, Hucurat surəsinin 2-ci ayəsidir və şamil elədi bu məsələni elə Peyğəmbərin qəbrinin kənarına da. Yəni, necə ki, həyatında, Peyğəmbərin həyatında, onun huzurunda səsin ucaldılması bəyənilmirdi. Peyğəmbərin vəfatından sonra onların qəbri və eləcə də məsumların qəbri ziyarət zamanı bu ayəyə riayət eləməliyik. Və ayənin digər nümunələrdə bayaq birinci ayədə qeyd elədiyim kimi ustadların yanında, müəllimlərin yanında, valideynlərin yanında bu ədəbi nöqtəyə
riayət eləməliyik. Əks halda bu səbəb olar ki, insanın əməlləri puç olsun ki, ayənin sonunda işarə olunur ki, bu əməl səbəb olar həbd olsun, əməlləriniz aradan getsin. İnşallah bu barədə də gələn cümə xutbəsində daha ətraflı əməllərin puç olması barəsində daha ətraflı danışacağıq. Allah Teala inşallah bizi bu göstərişlərə, bu sifarişlərə əməl eləyənlərdən qərar versin. Allah Teala müsəlmanlara ayıqlıq, iman, ədəb, ərkan inayət eləsin. Allah Teala İmam Zaman salamullahi aleyhin zuhurunu təcil eləsin. Bizi o həzrətin gəlişinə əməli olaraq hazırlaşanlardan qərar versin. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd. Allahus samad. Ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvan əhəd. Sadaqallahul aliyyul azim.